Salam, Kanal 13 efirində xəbərlərə baxırsınız. Martın 30-da polisin qanuni əmrinə tabi olmamaq maddəsi ilə 30 sutka inzibati cəza almış keçmiş siyasi məhbus Bayram Məmmədova vəkili ilə görüşməyə icazə verilməyib. Bu barədə Bayramın vəkili Elçin Sadıqov məlumat verib. Aprelin 1-də vəkil Elçin Sadıqova Binəqədi müvəqqəti saxlama təcrizxanasında Nida Hərəkatın fəalı Bayram Məmmədovla görüş verməyiblər. Martın 30-da ona polisin qanuni əmrinə tabi olmamaq maddəsi ilə 30 sutka inzibati cəza verilib. Vəkilin sözlərinə görə həbsxana rəhbərliyi bunu müəssisədə sanitariya işləri aparılması ilə əsaslandırıb. Vəkilə deyiblər ki, yalnız aprelin 3-də Məmmədovla görüşə bilər. Sadıqov məhkəmənin qərarından apellyasiya şikayəti verə bilməyib. Səbəb budur ki, hələ məhkəmə qərarı müdafiə tərəfinə təqdim olunmayıb. Xatırladaq ki, martın 17-də Prezident İlham Əliyevin imzaladığı əfv sərəncamı ilə azadlığa buraxılan Bayram Məmmədov yenidən saxlanılıb. Yaxınlarının məlumatına görə o polisə müqavimət göstərməkdə ittiham edilərək Sabunçu rayon məhkəməsinin qərarı ilə 30 sutkalıq həbs cəzası alıb. Qaradağ rayon Puta qəsəbəsində yerləşən 13 saylı həbsxanada 2 məhbusun işgəncəyə məruz qaldığı bildirilir. 2 məhbusun karsta qollarından asıldığı deyilir. Buna səbəb məhbusların kiçik rejim pozuntusudur. Penitensiyar xidmət məlumatı təksib edir. Qaradağ rayon Puta qəsəbəsində yerləşən 13 saylı həbsxanada 2 məhbusun işgəncəyə məruz qaldığı bildirilir. Dostları və yaxınlarının verdiyi məlumatı görə qəsdən adam öldürmədə günahlandırılan Fətulla Əlimədətov və quldurluq ittihamı ilə həbs edilən Şamo Cəfərov döyülüb. Əlləri, qolları bağlanılaraq karsda asılıblar. Onlar hazırda çarmıxa çəkilmiş vəziyyətdədir, işgəncə verilir deyə adının açıqlanmasını istəməyən məhbus yaxını deyib. Məlumat bir neçə şəxs tərəfindən təsdiqlənib. Bildirilir ki, buna səbəb məhbusların kiçik rejim pozuntusudur. Penitensiyar xidmət 13 saylı həbsxanada məhbusların döyülməsi barədə məlumatı təksib edir. Penitensiyar xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Mehman Sadıqov bildirib ki, məhbuslar Fətulla Əlmədətov və Şamo Cəfərov Ədliyyə Nazirliyinin Penitensiyar xidmətinin 13 saylı islah müəssisəsinin saxlanma rejimini pozublar və cərimə təcridxanasına yerləşdiriliblər. İşgəncələr və həmin məhbusların döyülməsi ilə bağlı məlumat həqiqətə uyğun deyil. 10 saylı cəza çəkmə müəssisəsində cəza çəkən AXCP üzvü Orxan Baxışlı karsa salınıb. Bu haqda məlumat verən Orxanın anası Kəmali Rəhimova güman edir ki, Orxanın cəzasını azaltmamaq üçün məqsədli şəkildə karsa salıblar. 10 saylı cəza çəkmə müəssisəsində cəza çəkən AXCP üzvü Orxan Baxışlı karsa salınıb. Orxan Baxışlının anası Kəmali Rəhimova bu barədə məlumat verib. Kəmali Rəhimova deyir ki, martın 30-da 10 saylı cəza çəkmə müəssisəsində saxlanılan oğlu ilə görüşmək istəyib. Amma rəis müavini Emin müəllim deyib ki, Orxan Baxışlı 15 sutka karsa salındığından görüş alınmayacaq. Səbəb ki, Orxan telefonla danışmaq istəyərkən bir məhbusla mübahisə edib. Amma Kəmali xanım buna inanmır. O, apreldə Ali Məhkəmədə oğlunun kasasiya şikayətinə baxılacağını xatırladaraq güman edir ki, Orxanın cəzasını azaltmamaq üçün məqsədli karsa salıblar. Kəmali Rəhimovanın sözlərinə görə Orxan Baxışlının vəkili Elçin Sadıqovla əlaqə saxlayıb. Vəkil deyib ki, Orxanla görüşdən sonra hər hansı məlumat verə biləcək. Dünən sosial şəbəkələrdə və bəzi internet saytlarında bir qrup şəxsin sərxoş vəziyyətdə əxlaqsızlığı təbliğ edən və cəmiyyətdə mövcud olan etik davranış qaydalarına zidd hərəkətlərini özündə əks etdirən video görüntü yayılıb. Daxili İşlər Nazirliyi bununla bağlı məlumat yayıb. Dünən martın 31-də sosial şəbəkələrdə və bəzi internet saytlarında bir qrup şəxsin sərxoş vəziyyətdə əxlaqsızlığı təbliğ edən və cəmiyyətdə mövcud olan etik davranış qaydalarına zidd hərəkətlərini özündə əks etdirən video görüntü yayılıb. Video geniş ictimai rezonans doğurduğundan və cəmiyyətin müxtəlif təbəqələri tərəfindən haqlı olaraq böyük narahatlıq və narazılıqla qarşılandığından Daxili İşlər Nazirliyinin rəhbərliyinin tapşırığına əsasən məsələ ilə əlaqədar təxirəsalınmaz əməliyyat tədbirləri həyata keçirilib. Nəticədə həmin görüntülərdə əks olunan 2 kişinin və 3 qadının şəxsiyyətləri müəyyən edilmiş və onlar saxlanılaraq Nəsimi rayon polis idarəsinə gətirilmişlər. İstifadələrində olan Land Rover markalı avtomobil isə mühafizə olunan duracağa yerləşdirilib. Araşdırmalar zamanı məlum olub ki, sözü gedən eş işlət məclisi paytaxtın kənarındakı bağ evlərindən birində Bakı şəhər sakini Valeh İsrafilov və Rusiya Federasiyası vətəndaşı əvvəllər məhkum olunmuş Cahid Kərimov tərəfindən təşkil olunmuş və orada iştirak edən 3 qadının da görüntüləri məhz Cahid Kərimov tərəfindən çəkilərək sosial şəbəkədə yayımlanıb. Hazırda faktla bağlı müvafiq araşdırmalar davam etdirilir və nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək.
Mövzunu davam etdirək. Son günlər sosial şəbəkələrdə yayılan və cəmiyyətdə narazılığa səbəb olan videolar bununla bitmir. Bir müddət öncə narkotikdən istifadənin açıq təbliğini həsr etdiyi musiqili meyxanasının video görüntüsünü yayan şəxs elə narkotiklə həbs olunub. Son günlər sosial şəbəkələrdə və bəzi internet saytlarında bir nəfərin narkotikdən istifadənin açıq təbliğini həsr etdiyi musiqili meyxanasının video görüntüsü yayılıb. Bununla bağlı Daxili İşlər Nazirliyi mətbuat xidmətinin yaydığı açıqlamada bildirilib ki, məsələ ictimai rezonans doğurub və cəmiyyətin müxtəlif təbəqələrinin haqlı olaraq böyük narazılığına və etirazına səbəb olub. Daxili İşlər Nazirliyi rəhbərliyinin tapşırığına əsasən bununla əlaqədar müvafiq tədbirlər həyata keçirilib. Nəticədə dediyi meyxana ilə narkotiki təbliğ edənin Sumqayıt şəhər sakini Vüqar Səda ləqəbli Vüqar Abdullayev olması müəyyən edilib və o Sumqayıt şəhər polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Onun üzərində aparılmış şəxsi axtarış zamanı Belamor kanal papirosunda doldurulmuş və istifadə edilməsi üçün hazırlanmış marixuan aşkar edilib. Müəyyən olunub ki, Vüqar Abdullayev narkotik istifadəçisidir. İlkin dindirmə zamanı o həmin videonun bir neçə il əvvəl çəkildiyini, bu hərəkətlərinə görə peşman olduğunu və bir daha belə hallara yol verməyəcəyini bildirib. Faktla əlaqədar toplanmış materiallar hüquqi qiymət verilməsi üçün şəhər məhkəməsinə göndəriləcək. Sabah sabiq deputat Hüseyn Abdullayev hakim qarşısına çıxarılacaq. Bakı Hərbi Məhkəməsində baxılacaq iş üzrə 30 zərər çəkən 10 təqsirləndirilən şəxs var. Aprelin 2-sində Bakı Hərbi Məhkəməsində sabiq deputat Hüseyn Abdullayevin cinayət işi üzrə məhkəməyə hazırlıq iclası keçiriləcək. Cinayət işinin baxılması üçün hərbi məhkəməyə göndərilməsi təsadüfi deyil. İş üzrə sabiq deputatla birgə ittiham edilən 9 nəfərdən 8-i Dövlət Sərhəd Xidmətinin əməkdaşları, digər bir şəxs isə Hüseyn Abdullayevin anası Zeynəb Abdullayevadır. Hüseyn Abdullayev ümumilikdə 14, təqsirləndirilən hərbiçilərə 8, sabiq deputatın anası Zeynəb Abdullayeva isə 3 maddə ilə ittiham elan olunub. Hüseyn Abdullayev ümumilikdə 14, təqsirləndirilən hərbiçilərə 8, sabiq deputatın anası Zeynəb Abdullayeva isə 3 maddə ilə ittiham elan olunub. Cinayət işi üzrə zərər çəkmiş şəxs qismində 30 nəfər tanınıb. Rusiya prezidenti Vladimir Putin ilə Ermənistanın baş naziri Nikol Paşinyan arasında telefon danışığı olub. Paşinyan Putinə prezident İlham Əliyevlə görüşü barədə hesabat verib. Bugün Rusiya prezidenti Vladimir Putin ilə Ermənistanın baş naziri Nikol Paşinyan arasında telefon danışığı olub. Erməni kütləvi informasiya vasitələrinə istinadən bildirilir ki, bu barədə Ermənistan hökumətinin mətbuat xidməti məlumat yayıb. Məlumata görə telefon söhbəti zamanı Nikol Paşinyan Azərbaycan prezidenti İlham Əliyevlə Viyanada ötən həftə aparılmış danışıqlar barədə Putini məlumatlandırıb. Habelə Nikol Paşinyan və Vladimir Putin Ermənistanla Rusiya arasında iki tərəfli münasibətlərin gündəmini müzakirə ediblər. Telefon danışığının hansı tərəfin təşəbbüsü ilə baş tutduğu göstərilmir. Kremlin rəsmi saytında hələlik bu telefon danışığı barədə məlumat yoxdur. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmə ümidi ilə sağ olun, salamat qalın.